Aslında bana dünenden söylüyorlar ki DNK analizinin cevabını niye açmırsan diye. Aslında burada yakın oturanlar da beni destekleyenler, hususuyla ekspertlerimiz. DNK analizi bir ananın bir atanın yanında açılmalıdır. Ben Cavidi gözlüyorum aslında. Yeri gelmişken ekspertlerimizi de salamlıyoruz. Hoş gelmişsiniz. Ekber Yusufoğlu, Azerbaycan Respublikası Vekiller Kollegiyası Üzvü Vekil ve Agül Məlikova, Logos Psixoloji ve İnkişaf Mərkəzi Nəzarət Təftiş Şöbəsinin Psixologiya Bölməsinin rəhbəri. Mən Aygül xanım, mən şəxsən gözlüyorum. Yəqin burada oturanlar da, hər birimiz, məni təsdiqləyərsiniz ki, bu həm bir ata var ortada, həm bir kişi var ortada, həm bir qadın var ortada. Xüsusilə də uşaq var ortada. Xüsusilə də uşaq var ortada. Bura nəyə mən çökəymiş, heç burdan xəbərim yoxmuş. Nə çəkirmişsiniz burada oturanda siz? Yox, doğrudan. Cavid, mən səni gözlüyorum. Mən səni gözlüyorum. Cavid bəlkə həqiqətlərdən qorxur, onun üçün gəlmək istəmir. Əslində, o bilirsiniz nə söyləmişdi? O bilirsiniz nə söylədi? O Cavid burada gəlmişdi bura, bura çıxmamışdı. Amma aşağıda məndən görüşdü və mənə söylədi ki, mənim övladım olsa belə, dedi, mən dedi, gəl bura, gəl bura. Uşağı ondan alacağım, ha? Bəli, dedi ki, mən uşağı onun əlindən alacağım. Mənim uşağım onda qala bilməz, dedi. Nərmində qala bilməz dedi. Amma bir şey dedim, şey dedi, var zarar var. Dedi ki, uşaq mənim olmasa o xanımı dedi ki, verəcəm məhkəməyə ki, mənim şərəf və ləyaqətim alçalır. Yəni zaman yetmişdir, gələ bilər. Zaman yetibdir Cavid. Mən səni gözləyirəm burada Cavid. Bax, Nərmin buradadır. Zərf buradadır. Səni də gözləyirəm. Gözləyirəm ki, biz bu DNT analizinin cavabını açıqlayaq burada. Açmamışam. Bir kəlmə heç soruşmamışam da, heç kimdən, hətta bu analiz edənlərdən də. Mənim özümə də maraqlıdır ki, ilk o duyğunu burada yaşayım. Bəs biz Nərmin xanımdan soruşaq, sual verək. Uşaq həqiqətən Cavid bəyin çıxsa ki, iddia edir ki, bəli, onun övladını verəcəkmi Cavid bəyə? Cavidə verəcəksən mi övladı? Gönlə görə verməlidir, Zahir bəy. Əslində, niyə verməlidir ki? Cavid zatən buna atalıq verməlidir, aliment verməlidir, qayğısını göstərməlidir, uşağın sarışmalıdır. Əkbər müəllim, Cavid bəy ala bilərmi əlindən? Xeyr, ala bilmərdim. Əsla. Qanunun 7 halı var, o haldan hansı birini bunda tapıldı ki, uşaq bundan alsın? Əxlaqsızdırsa, ruhi problemi varsa, baxmaq gücündə və baxmaq gücün heç ora əlaqəsi yoxdur məncə. İmtina edərsə, suistifadə edərsə. Cinayətə istifadə edərsə, 64-də 7 dənə bət var. Diləndirir, küçələrə salıb, ondan istifadə edir, istismara gedirsə, siz daha yaxşı bilirsiniz bir vəkil kimi bunların hamısını. Amma sadəcə olaraq biz bunların heç birisini Nərmində görməmişik. Heç bu bənzərin biri də Nərmində. Sizin sözünün qüvvəti zahir bəy. Qoy normə nə deyirəm, Ailə Məcəlisinin 64-cü maddəsi var, 7 hal nəzər tutmuşdur. Hansı sorular saydınız? Onların biri bundan aşkar olmazsa, uşağı dövlət ala bilər. Bəli. Atası verir məhkəmə, atalıq haqqı müəyyən olmazsa, uşağın sahibi çıxana sonra o mübahisələndirə bilər. Mən istəyirəm ki, Cavid studiyamıza gəlsin. Cavid, mən səndən xahiş edirəm ki, studiyamıza gəl. Gəl və bu zərf burada, heç görsən mən, mənə maraqlı deyil sənin görsən mən. Amma mən istəyirəm ki, bu zərfin açılışında sən iştirak eləyəsən. Sən burada olasan. Zahir bəy, özə qan verir. Ekspresiyə gedir, iştirak edir. Onun üçün maraqlı olmadı, bu nəticə burada nədir? Bir də mən ona verdiyim sözlərin hamısını tutmuşam. Üzüm görsənməsini görsətməmişəm. Qan verməyə gedəndə belə üzünü göstərməmişik. Bura gələndə belə necə lazımdır, söhbətimizi eləyib yola salmışıq Cavidi. Sadəcə olaraq, indi bu zərfin açılışında Cavidin burada olmağı çox önəmlidir. Mən istəyirəm ki, Cavid səsimizə səs versin və düşünürəm ki, Cavid bu studiyaya gəlməlidir. Ən azı görsənməsə belə gəlməlidir. Bura burada olmalıdır ki, heç olmasa bu zərf onun yanında açılsın. Ya əvvəldən imtinaydı, gəlməyir Zahir bəy. Əgər gedibsə, gəlib nəçənə dinləməlidir. Əlbəttə, əgər analizə gedibsə, deməli Cavidin də içində hansısa bir duyğuları var da, yəni balasıdır. Özünə güvənir ki, mənim uşağım deyil zaten. O güvənin büyünlə nəticəsi elan olunacaq. Bəli. Ona görə də biz gözləyirik. Cavidi mən gözləyirəm. Yəni, səndən xəbər gözləyirəm, Cavid. Telefona qoşul, bilmirəm, studiyamıza gəl. Amma bura gəlsən daha yaxşı olar. Çünki burada açılmalıdır. Düşünürəm, burada oturanlar da bunu təsdiqləyərlər. Çünki ən önəmli tərəfi odur ki, bu məktub burada açılacaq və Cavid bura gəldiyi zaman açılacaqdır. Amma inanıram ki, Cavid bura gələcək.